en çetin yerleri seçti özü için hayatta. Mən heç vaxt heç kimin atasına baxıb fikirləşməmişəm ki, kaş mənim atamda bu xüsusiyyətlər olardı. Azərbaycanda sayılı insanlardan və uçuş sahədə Azərbaycanda sayılı pilotlardan biriydi. Mən enişdən sonra baxdı ki, ekipajda həyəcan var. O bizi sakitləşdirdi ki, bu nasazlıq da baş veribdi, aradan qaldırılacaq, sonradan uçuşları davam etdirəcək. Həyatı kimi ölümü də şərəfli oldu. Onun həmişə bir sözü var idi. Deyirdi ki, həyat davam edir. Günəli həyatda keçərdi. Dərsdən, məktəbdən gəldi. Həyatda qardaşlarla ilə oynayırdı. Taxtadan tüfəng düzəldirdilər. Tərbi çox həvəsi vardı. Xoşu gəlirdi oynamağı. Belə səhnəcik kimi düzəldirdilər. Uşaqlar öz tək. Çox tərbiyəli, mərifətli. Heç bizə qeydməyib, bizə acı söz deməyib. İncitməyib atasını, anasını, ailəni. Nə ailəni, hamını, məktəb yoldaşlar, sinif yoldaşlar, hamısı. Deyir ki, çox nümunəvi, tərbiyəli olub. Fəxr eləməli qardaşı idi. Elə bilirəm ki, ən azından bizim kənddə bir adam deyə bilməz ki, pisliyə olub. Həm elə yaxçılığı. Yəni ki, o bir növ cəmaat nədir işlədi, o maşın düzəldən usta kimi kənd için, o da adı bir şeydir. Yəni, bu yaşımda kompüteri tam işlədə bilmirəm. Amma mənə o sürükləyir ki, kompüter al, uşaqlar qoy olsun evdə, getdi, özü aldı, getirdi uşaqlar. Həvəsli idi oxumaq, hamı əncə onu tələb edirdi, oxuyun. Füzuli məndən 4 yaş böyük idi. Sonra da ki, necə deyim, məktəbdə ki, o çox irəliyə gedirdi. Mən 1-ci sinifdə, o 5-ci sinifdə. Bunlar hamısı necə deyərlər? Ondan biz dərs alala, ondan hər bir hərəkətləri, hər bir işimizi, necə deyim, hər bir şeyi ondan soruşaraq həyatı yerinə yetirirdi, çalışırdı. Çox vaxt ona oxşadım özümü. Ondan kiçik olaraq heç bir sözünü mən yox deməmişəm. O da hörmətlə yanaşırdı. Çox kömək olurdu bir-birinə. Gəldi əsgərliyindən yavaş-yavaş bu hərbiyə gedməyə. Hətta mənə də təklif edilmişdi. Gəl, oxu, pilot ol. Orada qulaq asmırdım mən açıq. Bugün də oyuna hevslənirəm. Məktəbdən gəldim mən. Gün orta gedirdim də məktəbə, ikinci simendillərdə. Gəldim, girdim evə, gördüm ki, stolun üstündə bir əl-üz dəsmalı asılıb stolun kəlləsində. Qabağında da nar, partlanmış nar qoyulub. Mən də, nə bilim, dərsdən gəlmişim, saat 4-dir, 5-dir belə. Girdim evə, gördüm narı. Götürən kimi belə açdım narı. Rəssamlığa gedmişlər o məktəb idilən. Onu qoyub, narı partlanmış narı çubuğun üstündə şəkilini çəkilmiş. Mən də gəldim, parçaladım onları. Uşaq idi idi. 4-də oxuyurdu. Böyük qardaş kimi həqiqətən böyüklük eləyib. Heç də narazı döyürəm. Cavadım, mənim təlimatçım olub, çətin uçularda olubdur. Çətin uçuları, məsələn, deyim ki, çətin hava şəraitində uçularımız da yerinə yetirmişik, Polkovnik Cavadımla belə. Təlimatçı kimi çox tələbkar idi. Uçuşlar bitəndən sonra şəxsiyyəti yığırdı bir yerə, idmanla başlayırdı məşğul olmağa. Voleybol, futbol. Biz deyirdik, komanda, bəs yorulmuşuq. Yorulmaq nədir?
Mənim bir uçuşum xatirimdədir. Bizim bir zona var, orada uçuş yerinə yetirirdik. Uçuşdan nasazlıq baş verdi helikopterdə. Və biz eniş yerine yetirəs olduq, biraz zirəyə. Şəxsən mən özüm də qorxmuşdum. Eniş yerine yetirdikdən sonra bura zonaya indik və bortda olan nasazlıq gəldilər, mütəxəssislər baxdılar, bortda nasazlıq var idi. Sonradan nasazlıq aradan qaldırıldı. Şəxsən mən o bir çətin uçuş oldu, manevr yerinə yetirilərək oldu. Mən enişdən sonra baxdı ki, ekipajda həyəcan var. O bizi sakitləşdirdi ki, bu nasazlıq da baş veribdir, aradan qaldırılacaq, sonradan uçuşları davam etdirəcək. Qəza nədir deyəndə, əgər onu texniki baxımından biz təhlil eləsək, bunun texniki amili var, insan xətası amili var. Bir də ki, yəni xarici amillər var. Yəni bu amillər heç bir zaman pilotun peşəkarlığından asılı olan bir şeylər deyil. Aviasiyada qərarlar hətta saniyədən də milli saniyələr ərzində baş verən belə qərarların nəticəsində ya bu qəzadan yan keçilir ya da bu qəza baş verir. Ən vacib olan odur ki, pilot buna heç bir zaman fikirləşmir ki, mən uçuşa gedirəm, nəsə bir qəza olacaq. Amma pilot ondan hər uçuşun, yəni mühərrik çalışdığından etibarən mühərrik durana qədər ondan üzləşir. Fərq yoxdur, bu yerdə olsun, havada olsun. Artıq təhlükə riski 99.9%-dir. Aviasiya texnikası uçursa, təhlükə riski hər zaman var deməkdir. Ona görə də pilotluq peşəsinin özü çox çətin peşədir. Qıraqdan çox romantik, çox maraqlı bir peşə ola bilər. Amma bu peşəyə yiyələnmək üçün illər lazımdır. Ondan sonra oxumaq, yəni bilik, səriştələr çox vacibdir. Ona görə bir pilotun yetişməsi, yaxşı bir pilotun yetişməsi 10 il alır. Füzuli Cavadov artıq 30 ildən çoxdur xidmət edir və onun uçuşuculuq həyatı demək olar ki, elə hərbi formanın geyinəndən başlamışdır. Yəni onu biz bilirik ki, 92-ci ildən artıq o 1-ci Qarabağ müharibəsi başlayanda o artıq uçuşlara başlamışdı. Müharibə gedə-gedə Yevlax şəhərində və oradan birbaşa döyüşlərə qatılırdı. Hansı vəziyyəti düşsə də, kədərlənsə də, yəni ruhdan düşmürdü. Ruhdan düşmürdü və o əsl komandirə xüsusiyyətdə olan bir şeydir. Acıblanırdı, amma onu böyrüzə vermirdi. Ümumiyyətlə, uçuş vaxtı ümumiyyətlə yəni, acıqlanmırdı. Onun acılığını bir şeydə biz hiss elə bilərdik. Vay, vay sözü. 24-də tandem, lötçiklər bilir, təyərəçilər onu bilir. Tandem tipli vertolyotdur, yəni bir-birinizi şəxsiyyət görmür. Ancaq rabitə vasitəsidir. Və bu vay, vay sözü deyəndə biz bilirdik ki, yəni, nəsə yavaş-yavaş bu kişi acıqlanır. Hər bir pilot təbii ki, çətin vəziyyətə düşür. Yəni, uçur zamanı. O ki, qaldı döyüş vertolyotu idarə edən, vertolyotu təyərəni idarə edən pilotlar. Elə anlar olur ki, çətin vəziyyətə düşür. Çətin vəziyyətə düşəndə onun bir sözü vardı ki, yəni texnikanı axıra kimi idarə etməni atma. Yəni necə həyat sürürsən, elə də ölürsən, belə bir məsəl var. Bəlkə də o özünə şəhidliyi arzulamışdı. Nə bilim, biz onu bilmirdik, bəlkə də bilirdik. İstəmirdi, özü bilirdi, bəlkə bizə bildirmək istəmirdi. Belə bir hadisələr olub bu dəfələrlə. Öylə sərməzdəm ki, idrak etməzəm dünya nədir? Mən kiməm, sahibi olan kimdir? Bey, səbha nədir? Gər ki, canandan dili şeydam üçün kam istərəm. Sorsa canan, bilməzəm kamı, dili, şeydan nədir? Vəli onun nəvəsinin ad günü idi. Əyləşmişdi. Dedi ki, fikrim var ki, bir arada yığışaq, mən çox yorğun oluram. Evdə də mən televizora baxmıram, internet şəbəkələri çox yoruluram. Və biz cəm olduq və belə bir çox gözəl söhbət alındı. Təqribən az qala gecə yarısına qədər söhbətlərimiz davam elədi və orada söz verdik. O dedi ki, qoymayacağım sizi getməyə. Söz verin ki, gələn dəfə yenə də yığışacaq. Söz verdik. Və gələn dəfə yenə də cəm olduq. Ey sənəm, eşqin yolunda
qamətim tək doğruyam. Çəksələyər, mənsur tək bərdar səndən dönməzər. Elə bil ki, 8 dəfə məclis oldu onun sağlığında. Bu bizim dərgah ədəbi məclis kimi elə bil ki, adlandırdıq onu. Hər dəfə bizim 3-4 fəxri qonaqlarımız olurdu. Kibrində, qürurunda rümuzat-ı məani, şairlərə cövrüm veriyor təbələvani. Mənsuri nəyə tanrısı, ey sevgili cani, yax qəlbimi hicranın ilə təbimi saz et, naz et mənə, ey sevgili canan. Ədəbi məclislər keçirdikdi biz. Yəni, həmişə məclisdən qabaq oturub söhbət edirdik. Ki, necə olsun, kim dəvət eləyək, necə eləyək. Oturub siyahı tuturduk. Bu işi daha da böyütmək istəyirdik. Hər dəfədə, hər məclisdə də orada şairlərin, alimlərin sayı çoxalırdı. Yəni, ilk dəfə bizdə oturmuşduk, dedi, bəs belə bir iş görəkdən. Biz etkədə oturmuşduk bizdə. Yəni, hələ yavaş-yavaş alındı da. Gəldi meclisi, oturmuş, yəni bu məkanda, oturmuş burada. Başım, onu gələ başladı da, necə başladı? Başım, Əli Ağahiddən bu dedi, çıxdı Seyid Əzmi Şirvaniyə, sonra Füzulidən, sonra hər kəlməsini də hələ xırdalıyırdı. Mən də durdum, ayasım, mən də başladım, ey müsəlmanlar da həmin dediyim bu şey kəlmələr deməyə. Dedin, çox sağ ol, babu, ey müsəlmanlar, bugün ol, yarı, pinhan ayrılır. Digərim, bu nə deyir? Baxdım, boşdudu, bu nə boşdudu? Belə hər kəlməsini boşdudu, xırdaladım ha üçün. Dedi ki, bax, gör, bax, adam qəzəli belə deyər. Əgər olsaydı mənim sizdəki bir dadirəsim, daşa təsir eyliyərdi sözüm, ahım, nəfəsim. Kimsələr bilməyir hələ də eşqidə şeydalığımı, qorxuram, faş ola bir gün, tuta dünyanı səsin. Yoldaş, qardaş kimi idi, bir yerdə nə məsələlərimiz var, bir yerdə həll edirdi, bir yerdə futbola gedirdi, futbol oynayırdı. Bir dəfə deməli, bizdə aydın var idi, bu şüsanı qaldırdı, yerə qoya bilmirdi. Ki, fizolu baxdım, deyəkən, tutmasaydı, deyəkən, şüsanı çıxacaqdı üstünə. Çox həssasdı da, o hələ bilir ki, bunu qabazdan hiss edirdi. Hissiyatı güclü idi. O məclisdə sürən bir adamı deyirsən ki, məclisdə salmaq istəyirəm, xarici maşı, inomark almaq istəyirəm. Yəni, incisi ona, xərci çoxdur, filandır. Mafizyol diyor, mən özüm düşürürəm, sən də ondan al. Yəni, o qədər saf adamdır. Bir gün saat 11-12 idi, gəldi tikanı yanma, onda dənizli çimərliklər yox idi. Kimin 7-dən, kimin 6-cı ilə daşıdı. Gəldi yanma saat 11-12 idi, dedim, ay ki, ölsəli bağlamamışsan tikanı, dedim, yox. Dedi ki, bağlı tikanı bir də yerə aparacağım sən, yay vaxt idi. Dedim ki, mənim gözüm istəyir. Gidirik düzənli idi, gidirik yüzü dənizi tərə. Gidirik, ürəyimli küləşəm, bu mənə hər aparır. Onda bir sənə kimərli yox, qaralı, gəldi düz ləpə döyənə sürdüm o işini. Gəldi, mən baxırım, oturduk, deyilə. Dənizi belə şırdı. Aka, bu dənizi çox sevir, həddən artı dənizi. Təbiyyəti bir sənə sevirdi bu həzi. Oturduk, mükəl müşvi, yəni o bağ olaydı. Buna üzümüzü mələdi ona, yəni o bağ olaydı. Ləzzətlə daşdı həzi, oxudu, oxudu. Mən də baxıram da şeydə. Gördüm, keyf açıldı, dənizi baxdı. Bircə ona dedim, ha ki, ağayman gəlsəm, saatdan da bu dənizi baxsam, dənizdən doymaram. Bir
Eğer siz soruşsaydınız ki, onun en acığı gelen söz neydi, ben deyirdim ki, bacarmıram. Belki de onu bu söz kadar, hiçbir söz kədərli eləyənməzdi. Eğer bir işten söhbət gedirsə, eğer sen deseydin ki, bacarmaram, elə anı surette görəcəydin ki, onun kanı qaraldı. İndi o söhbətin ardına elə bir az yanandan sonra, biraz susandan sonra danışırdı ki, ümumiyyətlə, zihnindən bu fikri kənarlaşdır. Eğer bəşəriyyət böyük nizamilər, Füzulilər, Nesimilər, Sokrat, Aristotel, Ebu Turhun, İbn Sina yetiştirə bilibsə, həmən bəşər yenə də mütəfəkkirlər, ədiblər yetiştirə bilər. Fələy büküb elimi intiqam alır məndən. Ədunu gör ki, bu halətdə kam alır məndən. Mənimlə daim o kəslər ki, həm piyalə idi, nə bir cam lütfedir indi. Necam alır menden. Nizamin gerdişin çerhin nizamiden düşsün. Nizami gerdişimi bir nizam alır menden. Atamın tələbələri var idi. Təbriz, Urfan, Bəkir. Onlar aprel döyüşlərində şəhid oldular. Təbrizlə mən çox yaxın olmuşam. O söz dedi mənə. Deyir ki, sənə atava deyir, peyğəmbərlik talandı verilib. Deyir, biz deyir, heç qulaq asmırıq ona nəsə edəndə. Amma onu qulaq asaydı, başqa cür olacaqdı. Deyir, o nə deyirdi, olurdu. Nə deyirdi, olurdu. Bir tələbəsi var, onu mən bir il yarım öncə gördüm. Burada yaxın bir yerdə. O da atamı görüşürdülər, ildə bir dəfə daha belə də. Dedi mənə ki, bizim əbədi atamız nəyindir? Bizlə oturmuşdu, qardaşım mənlə danışdı ki, bir gün uçuş vaxtı helikopterdə nəsə kənar bir səs gəldi. Yəni, həqiqətən də bu çox ciddi bir həyəcan idi bu həmin helikopterdə olanlar üçün. Dedi, hətta bir anlıq düşündüm ki, artıq sondur. Çünki çox, helikopter çox çətin və ağır vəziyyətə düşmüşdü. Nəsə bir hadisə baş verəndə o panikaya düşməzdi, düşə bilməzdi, o elə bir insan deyildi. Və onun bizə bu hadisəni belə danışmağından mən başa düşürdüm ki, həqiqətən çox ciddi və ağır bir vəziyyət olub. Və bizə dedi ki, mən həmin anda heç kimi fikirləşmədimdir. Nə öz valideynlərimi, heç kimi fikirləşmədim. Mənim gözümün qabağında bir qardaşım, bir sən gəldindir. Dostları onun üçün deyirdilər ki, fantastik bir insan, dünya səviyyəli bir pilot idi. Yəni, 4 tip vertolyotda uça bilən insan. Dünyada saylandı, yani o kadar azdı. Kendisini tebrik ediyoruz. Emniyetli uçuşlar diliyoruz. Azerbaycan'da Füzuli Bey bir ilk olacak. 135 helikopterin ilk defa Azerbaycan'da uçuracak. Çok həvəsi var idi, ne bileyim. İşiyle bağlı çok büyük həvəsi var. Heç vaxt, mən 55 il ömrü sürdü. Mən onun ağzından sözü görmədim desin ki, mən yoruldum, ikram işe gitmek istemiyorum. Veyahut da ki, bugün gelmeyeyim işe, böyle bir heç vaxt. Həmişə səhər durub forma giyinirdi, mən də görürdüm onu məktəbə gedəndə və ya institutda gedəndə görürdüm onu forma giyinir və fəxrlə baxırdım ona. Təsəvvür edin ki, o cür ağır, məsuliyyətli və çətin işdən evə qayıdanda o istirahat eləmirdi. Ədəbiyyatlarını götürüb keçirdi başqa bir otağa və başlayırdı ingilis dili öyrənməyə. Həmişə çalışırdı ki, özünü inkişaf etdirsin hər mövzuda. Bir qızın arzuladığı, bir qızın xəyal elədiyi bütün gözəl xüsusiyyətlər mənim atam özündə cəmləşdirmişdi. Özünün də bir də arzusu vardı. Deyir, bir də arzum var deyir, onu bıraxmırlar, hərbçidir, gedə bilmir. O gerək pensiyayı çıxardı, işdən ayrılardı. İstədiyi ölkəyə gedərdi. Dedi, Misirə gedim, əhramları görüm orada. Tarixi yerlər çoxdur orada. Onu mənə dedi. Dedim, mən gedərsən, Allah'a sənə var. Çıxarsan işdən, pensiyaya gedərsən. Bilmiyorum, çox arzular vardı. Artı 14-15 yaşım var idi. Dedi ki, mən bir gün uçuşdan gəlməyə bilərəm. Bu mənim işim
axırı belədir yani. Ömrümün 11 ilini bunun qorxusundan yaşadım. Yani bir gün ya televizorda ya da ki o zəngin gəlməyi, hayatta en büyük qorxduğum şey o zəngin gəlməyidir. O zəngin mənim bacım zəng elədi. Zəng elədi ki, papa yara aldı demədilər mənim. İlk öncə elə dedi, amma sonra yenə zəng elədim mən ona. Dedi, biz hər şey hazır ol. Atam deyirdi ki, vertolyot düşsə və yaxud nəsə hadisə olsa vertolyot, orada sağ adam çıxma ehtimalı yoxdur. Əfqanistan müharibəsində təcrübə aparıblar. Ən ağır bu müharibədə kimlər ölür? Ən ağır burada atam deyir ki, vertolyot pilotlar. Onlar diri-diri yanırdılar. Mən özüm də dövlət sənayi xidmətində hərbi qulluqçuyam. Orada birinci eşitdim. Həmişə mənə elə gəlirdi ki, mən nə vaxtsa bu xəbəri alsa, yəni yəqin ki, mən özüm də olmaramdı. Sanki atamın ruhu məni sakitləşdirdi, atamın ruhu mənə təskinlik verdi. Və həmin xəbəri eşidən an mən götürüb ona telefon zəng elədim, telefon sönmüşdü artıq. İnana bilmədim ki, Polkovnik Füzuli Cavadovun içində olduğu vertolyot belə bir qəzaya düşüb. Rəhmətə getdiyinin ərimin dedi. Dedi, da vertolyot dağa çırpılır. Bizi də evə göndərirlər, mənə də evə göndərirlər. Bəs gedirəm evə, sən də gəl, uşağı götür, bağçadan evə gəl. Dedi, bəs salamatçılıq yaxşıdır, deyir. Mən o dedi, mən bildim ki, dağa çırpılan vertolyot. Onu da evə göndərirlər sən üçün. Şu, mən bildim nə var, nə yox. Dövlət Sərhəd Xidməti və Baş Prokurorluğun birgə yaydığı məlumata görə bugün saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrub. Qəza nəticəsində helikopterin heyəti arasında 14 nəfər həlak olub, 2 nəfər isə yaralanıb. Pilot ən yüksək səviyyədə ağır şəraitlərdə uçuşlara təlimatlı olan pilotlarımızdan biridir. Uçuş imkanı və icazəsi olan pilotlarımızdan biridir. Polkovnik Füzuli Cavadov, hansı ki hələ birinci vətən müharibəsində o döyüşlərdə iştirak etmişdir. Var olanda arxa dayağım var idi. Günü bugün nəsə iş görəndə də, nəsə edəndə də fikirləşdən ki, ayda atam olsaydı bu belə olmazdı. Atamın özünün məşhur sözü var idi. Nəsə sərf edəndə baxırdı həmin o işə, deyirdi bu belə olmamalıydı. Bu hadisədə kəş ki belə olmazdı. Yəni orada şəhid olan bütün şəhidlər, 14 şəhid atamla birgə, kəş onlar da belə olmazdı. Onun əvəz eləyən mənim üçün həyatımda heç kim yoxdur. Yəni, o tam başqa idi. Təbii ki, atam var, anam var. Yəni, onlarla, onlar tam başqa idi. O mənim üçün tam başqa idi. Yəni, əvəz olunmaz bir insan idi mənim üçün. Mən kim üçünsə danışanda ondan, həmişə təəccüb qalırlar ki, siz yəni, qaynata olmamışsınız, qaynata kürəkən olmamışsınız. Həqiqətən də oradan dost olmuşum. Əvvəldə fəxr edirdim qaynatam bir pilot kimi, bir kəndimizin fəxri kimi, bir ailə başçısı kimi. İndi də fəxr edirəm ki, ən uca məqamıma yetişib. Mən dərk elədim ki, artıq atam yoxdur və mən indi gücdə olmalıyam. Anama, qardaşıma, nənəmə, əmilərimə, hamısına sanki mən bir dayaq olmalıyam. Bu gücü mən özümdə hiss elədim. Və mən indiyə qədər də elə fikirləşirəm ki, bu gücü mənə atamın ruhu verir. Həmişə mən gülümsəyən görürəm, həmişə xoşbəxt görürəm yuxuda. Amma bu axırın sikəm gördüyüm yuxuda. Yəni, yuxu kimi deyirdi, çox
canlı idi, çox canlı idi. Gördüm ki, namaz qılır. Yəni ki, gözlədim namazını qutardı, gəldi. Getdim, qucaqladım onu. Qucaqladım, bəs darıxmış isən üçün. Haradasan? Deyə gəlmişəm. Gəldi, oturdu divanda. Dedim, bəs danış da, necə oldu, bu ne üçün belə oldu, sən haradaydın? Dedi, mənə rütbə verildi. Ona görə bu belə oldu. Həqiqətən də şəhidlik rütbəsi verildi ona. İki gündür rəhmətə getmişdi. Gəlib ki, ağlama yenə mənə. Mən sağam, ölməmişəm, mən sağam. Toz döyüşlərində atam iştirak eləmişdi. Düzdür, o bizim üçün dövlət sirri olduğuna görə hansı əraziləri, hansı məqsədlə uçduğunu bizə tam ətraflı danışmırdı. Sadəcə bilirdik ki, bugün atam həmin o döyüşlərin getdiyi zonaya uçuş edib. Çox şükür ki, həmin müharibə, həmin döyüşlərdən sağ-salamat çıxıb gəlmişdi. Biz bu yaxınlarda bilmişik ki, atam aprel döyüşlərində orada da iştirak eləmişdi. Müharibəyə getməmişdən öncə qardaşımı çağırıb və qardaşıma demişdi ki, İkram, ola bilər mən geri dönməyim. Ona görə də ailəmizdən müğayət ol. Qardaşım bizə bunu bu yaxınlarda demişdi. Dörd günlük müharibəmiz başlayanda atam xidməti əzəmiyyətlə əlaqədar ölkədə yox idi. Amma onun ürəyi burada döyünürdü. Oktyabr ayının əvvəllərində o ölkəyə qayıtdı və qayıdan kimi yenə münaqişə zonasına uçuşlar həyata keçirdirdi. Atam deyirdi ki, Nərmin, bu işimlə əlaqədar xarici ölkələrə tez-tez səyahət edirəm. Mən inanırsan deyir, başım dik gəzə bilmirəm. İçimdə bir xəcalət var, bizim torpaqlarımız işğal altındadır. Amma mən başı dik gəzə bilmirəm ki, nə vaxt bizim ordumuz ayağa qalxacaq və torpaqlarımız işğaldan azad olunacaq. Bu zəfər sevincini bizə yaşatdığına görə Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab Prezidentimizə təşəkkürümüzü bildiririk. Allaha çox şükür ki, biz bu günləri yaşadıq və şəhidlərimizin qanı yerdə qalmadı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allahdan şəfaət edirik.